Göyçay rayonunda ağır yol nəqliyyat hadisəsi olub. Hadisə bugün saat 14:00 radələrində Göyçay şəhərinin Heydər Əliyev prospektində qeydə alınıb. 22BF 428 dövlət nömrə nişanlı VAZ-2106 və 99HU-084 dövlət nömrə nişanlı BMW markalı minik avtomobillərinin toqquşması nəticəsində 5 nəfər xəsarət alıb. Yaralılar Göyçay rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı Göyçay rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Qurban Vidadoğlu, Elgiz Abdurrahmanov, Aqil Əsədov, Dünya TV.